Bu il Bakı Dövlət Universitetinin yaradılmasından 100 il ötür. Universitet 2018-2019-cu tədris ilinin məzun gününü Kristal Holda təşkil etdi. Qeyd edək ki, Bakı Dövlət Universiteti Azərbaycan Xalq Cumhuriyyətinin qurucusu Məhəmməd Əmin Rəsulzadə tərəfindən 1919-cu ildə yaradılıb. Tədbirdə təhsil naziri Ceyhun Bayramov, Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev, müəllim heyəti və digər qonaqlar iştirak etdilər. Qeyd edək ki, bu il Bakı Dövlət Universitetindən 5000-ə yaxın tələbə məzun oldu.